Deməli, biz 3 nəfər kəşfiyyatçı, Zahid Əliyev, xanı və mən 130 nəfərə qədər böyük bir qüvvəni keçirtmişdik düşmən arxasına. Bu 94-cü ilin fevral ayının biridir məncə. Fevral ayının biri qış ayları idi. Deməli, bizə yuxarı komandanlıq tərəfindən əmr verildi ki, düşmənə sarsıdıcı bir udar vurmaq lazımdır, bir zərbə vurmaq lazımdır ki, düşmən dayansın. Bütün mövqeylərimizdən durmadan bunlar hücumlar eləyirlər, çox ziyan vururlar. Və deməli, bizim komandirimiz Əliyev Zahid Gizir Əhmədovla məni, yəni Səyyafla, xanı ilə məni çağırdı. Dedi ki, bu istiqamətdə bir dənə mövqey açın, bir proxod açın ki, oradan biz düşmən arxasına böyük bir qüvvəni keçirə bilək. Biz deməli 2 gün işlədik həmin ərazini və minaları tapdıq. 2 düşmən postunun arasından 130 nəfərə qədər, yəni 126-128 nəfər belə qüvvəni keçirdik düşmən arxasına. Və bir gecədə gecə saat 4-ə qədər düşmən arxasında bütün düşmən mövqeylərinin arxasında bunları düzdük. Keçirdiyimiz qüvvələri siz təsəvvür edin ki, hardasa bir 3 kilometr belə məsafədə bütün bu qüvvələri düşmən arxasında düzdük. Və saat 4 radələrində Zahid müəllim döyüş əmrini verdi. Bizim qüvvələr düşmənin elə bir mövqeylərinə yerləşdirmişdik ki, düşmən səngərdə, blindajlarda yatıblar. Bir nəfər çasavoy var. Çasavoy çıxır biz tərəfə, bizim mövqeylərimizə güllə atır, qayıdır girir peçin yanına. Və bizim qüvvələr bunların arxasında 10 metr, 15 metr məsafələrdə biz yerləşdirmişik bunları. Deməli, səhər saat 4 radələrində döyüş əmri ki verildi, bizim qüvvələr hamısı töküldü erməninin, düşmənin akoplarına və düşmənin bütün blindajların, bütün mövqeylərin hamısını dağıttılar. Biz ancaq kəşfiyyatçılar bunları yerləşdirəndən sonra biz kəndin içinə yeridik. Yəni Novruzlu kəndinin içinə doğru getdik və orada düşmənin bizim bilmədiyimiz qüvvəsi ola bilər və yaxud orada rezerv qüvvələri ola bilər, nə isə texnikalar ola bilər. Biz o məqsədlə getdik ki, əgər bunlar ola bilərsə,